Bago kəndi ərazisindəki körpü uçub, bir neçə kənddə isə körpünü su aparıb. Yağış suyu əsasən rayonun Təngərüç, Şiyəkəran, Pensər kəndində həyət bacaya ziyan vurub. Qeyd edək ki, 40 kəndə əhatə edən Vaqo körpüsündən 15 min sakin istifadə edir. Rayona getmək istədim. Gəldim bu körpündən keçim, işlə bağlı. Və gəldim gördüm körpünü sel aparıb. Buradan da keçmək mümkün deyil bu dəqiqə. Və bütün rayonla alaqamız kəsilib, tək mənim yox bütün bu cəmatın. Və bu təxminən bir 10-15 min əhalisi var bu kəndin. Və başqa bir kətdə var, kətdən gələnlər də bu körpüdən istifadə edir, amma köçmək mümkün deyil. Mən xahiş edirəm, imkan daxilində tez bir zamanda bu körpü bərpa olunsun, bu cəmat keçib işlə bağlı, rayonla əlaqəni bərpa edə bilsinlər. Aidiyyəti orqanlarda xahiş edirəm, kəl əhalisi adında bu kənddə yaşayan bütün körpədən tutmuş böyüyə qədər hamısını fikrini mən çatdırmaq istəyirəm, aidiyyəti qurumlarda xahiş edirəm, bizə kömək eləyirsiniz. Rayon rəhbərliyinə məlumat verildi, Fövqəladə Hallar Nazirliyindən gəldilər. Polis əməkdaşları gəldi, çəkiliş apaldı, lent çəkildi və körpünün tikintisi üçün işlər gedir. Ərçivan çayın daşması nəticəsində isə 200-ə yaxın ailənin həyət yanı sahəsini su basıb. Səhər tezdən durduq, gördük ki, toy yoxsa, heç nə yoxdur. Hamı beləncə, quyu doluydu, bax həyata düşə bilmirik. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən su basmış ərazilərdə su səhmə və digər təxirə salınmaz tədbirlər həyata keçirilir. Həmçinin fərdi yaşayış evlərində köməksiz vəziyyətdə qalmış vətəndaşların təxliyə işləri həyata keçirilir. Hal-hazırda Astara rayonunun Ərçivan qəsəbəsində və Maşxan kəndində, Lənkəran şəhəri və rayonun Stamurdov kəndində su basmış ərazilərdə suyun çəkilərək kənarlaşdırılması işləri həyata keçirilir və digər zəruri təhlükəsizlik tədbirləri həyata keçirilir. İlqar Mustafayev, Elgiz Abdurrahmanov, Dünya TV.